Liviyada güclü daşqınlar nəticəsində 11 mindən çox insan həyatını itirib. Bu barədə Liviya Qızılay Para Cəmiyyəti məlumat verib. 20 min nəfər itkin düşmüş sayılır. Bəzi mənbələr isə təbii fəlakətdə həyatını itirənlərin sayının təxminən 20 min nəfər olduğunu bildirib. Dünyanın hər nöqtəsindən Liviyaya könüllülər və humanitar yardım göndərilir. Son məlumata görə Liviyaya 70 milyon dollardan çox maddi yardım göstərilib.